insanlarda toplum önündə çıxış etmə qorxusu var və bu qorxunun hələ əsas başlanğıc hissəsində utanmaqlardan geçir ki, yəni insan utanmaqlıqla sanki bu qorxunu öz içərisində büruzə verir, sonra isə bu gedə-gedə də böyüyür və ələ xüsus təəssüflər olsun ki, bəzi hallarda əgər bu qorxu hissini insan dəf edib bir çıxış edirsə və bu çıxış alınmırsa, qeyri-mükəmməl alınırsa, ondan sonra insan çıxmağa, auditoriya qarşısına çıxmağa qorxur, çünki qorxur ki, həmən ilk dəfə o pis təcrübəsi təkrarlana bilər və ona görə də cəmiyyətdə utanır.